İndiki Ermənistan bizim torpağımızdır. Albert Adarımovun əl işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsi ilə bağlı məlumat yayıb. Tərəflərin geniş təşkilatda görüşüb nəzərdə tutulan. İrəlidə hardasa bir mina partladı. Ümrünə qədər mövcud olan qondarma rejim. Onların xəstəliyi var budur. Xəbərlərin 21:30 olan buraxılışı ilə qarşınızdayıq. Ölkə və dünya gündəminin ən vacib hadisələrindən xəbərdar olacaqsınız. Studiyada Aynur Əliyeva da axşamınız xeyir olsun. Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları Bakıda həbsdə olan Qarabağ separatçılarına baş çəkiblər. Saxlanılan şəxslərlə təkbətək görüşlər keçirilib və onlara ailələri ilə əlaqə qurmaları üçün şərait yaradılıb. Komitənin məlumatına görə bu cür baş çəkmələr zamanı saxlanılan şəxslərlə rəftar və saxlanma şəraiti qiymətləndirilir. Həmçinin şəxslərin ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradılır. Prosedura uyğun olaraq baş çəkmələrlə bağlı müşahidələr və tövsiyələr yalnız saxlayan tərəflə paylaşılır və müzakirə edilir. Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim məşq uçuşlarını icra ediblər. Əvvəlcə şəxsi heyətə təhlükəsizlik qaydaları çatdırılıb. Təlim məşq uçuşlarının ssenarisinə uyğun olaraq Su-25 ML və Su-25 tipli təyyarələrdən müəyyən edilmiş marşrutlar üzrə gündüz vaxtı havaya qalxma, yerə enmə, həmçinin müxtəlif hündürlüklərdə çətin döyüş manevrləri üzrə tapşırıqlar icra edilib. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən təlim məşq uçuşları zamanı hərbi pilotlar yüksək peşəkarlıq nümayiş etdiriblər. Türkiyə Silahlı Qüvvələri İraq və Suriyanın şimalında yeni əməliyyatlar keçirib. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, əməliyyatlar nəticəsində İraqın şimalında PKK terror qruplaşmasının 3 üzvü öldürülüb. Həmçinin Suriyanın şimalında Fırat Qalqanı və Zeytun Budağı bölgələrində PKK-YPG terror qruplaşmasının 4 üzvü zərərsizləşdirilib. İsrail Qəzza zolağının Xan Yunis şəhərində humanitar zonanın boşaldılmasını tələb edib. Bu barədə The Times of Israel məlumatı yayıb. Qeyd olunub ki, buna səbəb İsrail hərbçilərinin əraziyə yeni zərbələr endirməyə hazırlaşmasıdır. Xan Yunisin şərq məhəllələrinin sakinlərindən qonşu Əl-Məvasi bölgəsindəki humanitar zonaya köçmələri tələb olunub. Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin prezident seçkisində namizədliyini geri çəkməsinə seçicilərdən reaksiyalar gəlib. Demokratlar partiyasının üzvləri prezidentin bu qərarından təəccüblənmədiklərini deyiblər. Onların fikrincə Kamala Harris ideal namizədlərdəndir. Bidenin qabiliyyətinin azalması hər kəsə aydın idi. Siz bunu görə bilərsiniz. Kiminsə bunu yaşadığını görmək çox kədərli və çətindir. Mən Kamala'ya köklənirəm. Orada bir qadını görmək gözəldir. Bilirsiniz, məncə Harris hətta inanılmaz dərəcədə yaxşıdır. Onun təcrübəsi var. Düşünürəm ki, o Bidenin rəhbərliyi altında xidmət edərək ölkənin necə idarə edilməli olduğunu çox yaxşı başa düşüb. Amerika Birləşmiş Ştatlarında bu ilin noyabrında keçiriləcək prezident seçkisi ən dramatik seçkilərdən biri kimi tarixə düşəcək. Onun nəticəsi Avropa üçün həlledici olacaq. Biz hadisələrin istənilən inkişafına hazır olmalıyıq. Bu fikirləri Çexiyanın Xarici İşlər Naziri Lan Lipavski səsləndirib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında prezident seçkisi noyabrın 5-də keçiriləcək. Donald Trumpın namizədliyi Respublikaçılar Partiyasının iyulun 15-də başlayan və 4 gün davam edən milli qurultayında təsdiqlənib.
təsdiqlənib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden isə prezidentlik yarışından geri çəkilib. O, səlahiyyət müddətinin sonuna qədər vəzifəsində qalacağını bildirib. Bundan sonra Biden Demokratlar Partiyasından Amerika Birləşmiş Ştatları lideri postuna namizəd kimi Kamala Harris-i dəstəkləyib. Yekun qərar Demokrat Partiyasından avqustun 19-undan 22-sinə dək Chicago-da keçiriləcək qurultayında veriləcək. İran Birləşmiş Ştatlar ilə birbaşa olmayan danışıqları davam etdirməyə hazırdır. Bunu İranın Xarici İşlər Nazirinin hüquq və beynəlxalq məsələlər üzrə müavini Reza Nəcəfi bildirib. Onun sözlərinə görə 2015-ci ildə İranın nüvə proqramına dair altılıqla əldə edilmiş əhatəli razılaşma planı üzrə danışıqları bərpa etməyə hazırdır. Nazir müavini deyib ki, Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin hesabatı İranın öhdəliklərinə əməl etdiyini isbatlayır. O Birləşmiş Ştatların bu plandan çıxmasına görə prezident Donald Trump ittiham edib. Qeyd edək ki, 2015-ci ilin yayında tərəflər arasında əhatəli razılaşma sənədi imzalanıb. İranın həlak olan prezidenti İbrahim Rəisinin başçılıq etdiyi hökumətin dövründə Omanın vasitəçiliyi ilə danışıqlar davam edib. Türkiyədə meşə yanğınları ilə mübarizəyə 105 helikopter, 26 təyyarə və 14 pilotsuz uçuş aparatı cəlb olunub. Bunu jurnalistlərə müsahibəsində Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri İbrahim Yumaklı deyib. Onun sözlərinə görə ölkə meşələrində vəziyyətin monitoringi üçün 776 müşahidə məntəqəsindən istifadə olunur. Yanğınların söndürülməsinə 15,5 min canlı qüvvə, 4000 texniki heyət, o cümlədən 122000 könüllü cəlb edilib. Nazir xatırladıb ki, 2020-ci ildə Türkiyə meşələrindəki vəziyyətə nəzarət etmək üçün PUA-lardan istifadə etməyə başlayan dünyada ikinci, Avropada isə birinci ölkə olub. Nazir əlavə edib ki, yağın ocaqlarını tez bir zamanda müəyyən etmək üçün dronlardan istifadə olunur. İbrahim Yumaklı meşələrin və onlara bitişik yolların zibil və tez alışan tullantılardan təmizlənməsini nəzərdə tutan Mənim Meşəm kampaniyasının əhəmiyyətinə də diqqət çəkib. Yevlaxda bir mərtəbəli ev yanıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə 2 nəfər yanıq xəsarət alıb. Yaxınlıqdakı tikillər yanğından mühafizə olunub. Yaralılar Yevlax rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə aparılıb. 2 yaşlı uşağa bütün hissələrinin 2-ci və 3-cü dərəcəli yanıq diaqnozu qoyulub. Vəziyyəti ağır olan az yaşlı Bakıdakı müvafiq tibb müəssisəsinə təxliyə olunarkən yolda keçinib. 14 yaşlı şəxsə isə bel nahiyəsinin yüngül yanıq xəsarətləri diaqnozu təyin edilib. Zəruri tibbi xidmətlər göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. Ağdaşda 2 nəfər çayda boğularaq ölüb. Belə ki, şəhər sakini 36 yaşlı Fərid Ağazadə rayonun Dəhnəxəlil kəndi ərazisində çayda çimərkən boğulub. Onu sudan çıxarmaq üçün suya düşən dayısı oğlu 34 yaşlı Rəhman Əliyev də boğularaq ölüb. Hər iki şəxsin meyidi səhər saatlarında sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Hadisəni səhər təxminən 7 radələrində eşitdim. Hadisə gecə saatlarında baş verib. Dəhnə kanalı deyilən ərazidə baş vermişdir. Bibisi oğlu Fəridlə birlikdə olublar. Digər bilmirəm kimlər olub yanında. Rəhman haqqında onu deyə bilərəm ki, rayonumuzda ildə olan gənclərdən biri idi. O, öz təmənnasız olaraq 70-80-ə yaxın yeni yetmə futbolçuların inkişafında böyük rol olmuşdur və onu da qeyd edim ki, hətta Ağdaş futbol liqasında oynayan, ikinci liqada oynayan komandamızın da rəhbəri idi. Suraxanada az yaşlını girov götürüb öldürəcəyi ilə hədələyən şəxs zərərsizləşdirilib. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, axtarışda olan əvvəllər hərbi və digər cinayət əməllərinə görə məhkum olmuş Əhmədov soyadlı şəxs polis əməkdaşlarının qanuni tələblərinə qəsdən tabe olmayıb. Müqavimət göstərib, uşağı girov götürərək boğaz nahiyəsinə soyuq silah dayayaraq onun həyatına təhlükə yaradıb. Ona dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq buna məhəl qoymayıb. Ətrafda olan şəxsləri vaziyyət Yaşlının təhlükəsizliyi nəzərə alınaraq polis əməkdaşları Əhmədovu zərərsizləşdiriblər. Faktla bağlı araşdırma aparılır.
Qərbin Ermənistana dəstəyi davam edir. Bu dəfə Avropa Sülh Fondu Ermənistana 10 milyon avro dəyərində yardım paketi ayırıb. Bir müddətdir ki, müzakirə olunan yardım paketi Ermənistan ordusunun təkmilləşdirilməsi məqsədi daşıyır. Sülh prosesinin tezləşdirilməsinə kömək etmək əvəzinə Avropa İrəvana hərbi dəstək göstərib. Bir müddətdir müzakirə olunan maddi yardım paketi barədə Avropa İttifaqı Şurası qərar qəbul edib. Qərara əsasən Avropa Sülh Fondu Ermənistana 10 milyon avro dəyərində məbləğ ayırıb. Bu vəsait ordunun müdafiə qabiliyyətinin gücləndirilməsinə hesablanıb. Görünür, qurum bu addımın Cənubi Qafqazda yeni gərginlik ocağı yarada biləcəyi ehtimalına diqqətsiz yanaşıb. 1 milyondan artıq soydaşımız məcburi köçkün şəraitində yaşayanda, Azərbaycan torpaqları işğal altında olanda Azərbaycana öz dəstəyini ifadə etmirdi. Qərəzli mövqe sərgilərdir və bugün Ermənistan üçün canfəşanlıq törətməyə çalışır. Ermənistana ayrılan külli miqdarda vəsaitlər hansı istiqamətdə xərcləndiyi barəsində dəqiq heç bir məlumat yoxdur. Kim əmindir ki, həmin vəsaitlər məhsul istiqamətinə xərclənir? Şübhəsiz ki, bununla bağlı heç bir hesabatlar yoxdur. Qərar Avropa İttifaqı Ermənistan tərəfdaşlığı çərçivəsində qəbul edilib. Fond yardımın məqsədinin Ermənistan ordusunun maddi texniki imkanlarını artırmaq, böhran və fövqəladə vəziyyətlərdə mülki əhalinin müdafiəsinin yaxşılaşdırılmasına töhfə vermək olduğunu bildirib. Heç şübhəsiz ki, bu təşəbbüsün fərqli arxasında Fransa faktoru var və Fransa özünün fərdi olaraq Ermənistana ayırdığı yardımları bir də Avropa İttifaqı vasitəsilə ayırmaq istəyir və bununla da Ermənistanı gücləndirib, Azərbaycanla sülh prosesini pozub, regionda gərginliyi artırmaqda maraqlıdır. Ermənistan tərəfi bu tip şirinlikləndirici vasitələrə aldanmamalıdır, amma təəssüf ki, təcrübə göstərir ki, bu tip məsələlərdə Ermənistan hər zaman hansısa bir gücə arxayın olub, regionda sabitliyi pozub, reallığı dəyişməyə çalışır. Xatırladaq ki, Fransa prezidenti Emmanuel Macron Avropa Siyasi Birliyinin zirvə toplantısında Ermənistanın silahlandırılmasına haqq qazandırıb. Bu ölkəyə hərbi texnika göndərmələrini onların özlərini xarici hücumlardan qoruya bilməsi ilə əlaqələndirib. Avropa Sülh Fondunun 10 milyonluq yardımı ilə regionda Fransanın dırnaqarası hərbi bazası formalaşacağı artıq heç kimdə şübhə doğurmur. Ermənistana göstərilən yardıma Xarici İşlər Nazirliyi münasibət bildirib. Edilən hərbi yardım bölgədə destruktiv fəaliyyətə xidmət edəcək. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə bildirib ki, Fransa tərəfindən Ermənistanın Bastion çox məqsədli zirehli avtomobilləri və Sezar özü yeriyən artilleriya qurğuları ilə təchiz edilməsi istiqamətində atılan addımlardan sonra Avropa İttifaqının Ermənistana hərbi yardım göndərməsi qərarı olduqca yanlış və təhlükəli addımdır. Regionda gərginliyin artmasına xidmət edir. Avropa İttifaqı bölgədə silahlanmaya və hərbiləşmə siyasətinə töhfə verən bu kimi addımlara son qoymalı. Bölgədə sülh və əməkdaşlığın alternativinin olmadığını anlamalıdır. Əks təqdirdə Ermənistanın sabitliyi pozan hər hansı mümkün təxribatına görə Avropa İttifaqı da məsuliyyət daşıyacaq. İndiyə qədər növbədən kənar parlament seçkiləri ilə əlaqədar 16 nəfərin deputatlığa namizədliyi qeyd alınıb. Bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib. Qeyd edək ki, indiyə qədər deputatlığa namizədliyi irəli sürülən 1048 nəfərdən 700 nəfərin namizədliyi təsdiqlənib. Onlardan 609 nəfərə imza vərəqi verilib. Məzahir Pənahov növbədən kənar parlament seçkisi ilə əlaqədar qeyd alınan müşahidəçilərin sayını da açıqlayıb. Siyasi partiyalar tərəfindən irəli sürülən namizədlərin sayı dediyim kimi 421 nəfərdir. Bunlar ancaq 23 siyasi partiyanın sürdüyü namizədlər. Bizdə artıq 25 siyasi partiya demək, səlahiyyətli nümayəndələr nə demək qeydə aldırıblar, amma hələ onlar iki demək, partiya namizəd irəli sürməyibdir. Müşahidəçilərin də sayı artıq getdikcə demək, artır. Öz təşəbbüsü ilə artıq 344 nəfər müşahidə aparmaq arzusunda olduğunu bildirirdi. Qeyri-hökumət təşkilatlarının təşəbbüsü ilə 10 nəfərdir və bir də Yeni Azərbaycan Partiyasının 126 nəfər o xüsusi icazəli demək müşahidəçiləridir. Cəmi 480 demək müşahidəçi bugünə meydanıdır. 4000 nəfərin yaşadığı 6 binanın həyətyanı sayəsində göydələn ucaldılır. Ən qəribəsi isə odur ki, adiyyatı üzrə bütün qurumlar şirkətə tikinti aparılması üçün xüsusi icazəni verib. Amma məsələdə qaranlıq qalan məqamlar var. Özü də bir deyil, bir neçə.
6 binanın 4000 sakininin yeganə istirahət zonası Xətai rayonu Gəncə prospekti 29-35 A1 ünvanındakı bu məhəllədir. Çünki yaşadıqları tikillər inşa olunanda ərazi məhz bu məqsəd üçün boş saxlanılıb. Ona görə də bina sakinləri şəxsi vəsaitləri hesabına burada müxtəlif ağaclar əkib istirahət üçün hər cür şərait yaradıblar. Amma indi yaratdıqları şəraitdən əsər qalmayıb. Ərazidə tikinti aparılır. Özü də 16 mərtəbəli binanın tikintisi. Bu sahə bu binaların idi. Binaya məxsus idi. 6 binaya. Bir istirahət yeri düşürdü. Onu bizdən aldılar əlimizdən. Bu binaların hamısının qarşısında maşın yolu keçir. Bu uşaqlar hər dəqiqələri yəni qorxuludur da. Bunlar istəyirlər tez-tez tiksinlər. Ən qəribəsi isə odur ki, ilk dəfə deyil ərazidə belə bir tikinti aparılır. Hələ 2017-ci ildə başqa bir şirkət də burada bina ucaltmaq istəyib. Amma onların qarşısını Xətai rayon icra başçısı əraziyə gələrək alıb. İnsanların narazılığına səbəb olan məqamlardan biri də elə budur. Deyirlər ki, indi əraziyə nə gələn var, nə də onlara dur deyən. Parkımızı bərpa eləmək istəyirik. Söz verdi ki, sizə kömək eləyəcəyəm. Amma indi boynundan atır, mən elə söz deməmişəm. 21-ci özü də deyir ki, şeydir, orada heç bir tikinti görünmür. Niyə görmürsən? Bəli, aparılır. Ərazidə həm canlı qüvvə, həm də xüsusi texnikalar dayanmadan çalışır. Prosesə nəzər yetirəndə də açıq aydın görmək olur ki, tikinti aparan şirkət vaxt itirmədən layihəni tamamlamaq istəyir. Mənə verilib çirtiyor. Və deyilib ki, burada bu bina tikilməlidir. Mən də bunu tikirəm. Sizə tik əmrini verən kimdir bəs? Şirkətin rəhbəri. Hansı tarixdən etibarən burada tikinti işləri aparılır? Mart ayının 1-dən. 2024. 16 mərtəbəli binadır. Və altında 2 dənə qaraj var. Ha, 2 dənə binadır. İş icraçısı binanın tikilməsi üçün şirkət rəhbərinin icazəni hansı qurumdan aldığını deyə bilmədiyi üçün məsələdə aidiyyatı olan bütün idarələrin bir-bir qapılarını döyüb sakinlərin cavab tapa bilmədiyi suallara cavab tapmağa çalışdıq. Əvvəlcə rayon icra hakimiyyətindən başladıq. Soruşduq ki, MTK-nın icazəsi varmı? Sənət verilibdi, icazə verilibdi, hətta məhkəmənin də qərarı vardı ki, orada hündür mərtəbəli binanın tikintisinə icazə verilibdi. Sakinlər əlbəttə ki, düzdür, məsələni qaldırırlar, amma borların arzusu ola bilər. Bu icazəni verən müvafiq orqanlar vardı, onlar da o normaları nəzərə alırlar. Orada təkcə söhbət o komitənin verdiyi qərardan getmir, ona qədər müxtəlif gədiyəcədir, deyək ki, fövqəladə hallardır, yəni bu. Bunların hamısının rəyi öyrənildikdən sonra tikinti olar-olmaz icazəsi verilir. 2018-ci ildən Bakıda daşı daş üstünə qoyan hər bir şirkətə icazə verən qurum Dövlət Şəhər Salma və Arxitektura Komitəsidir. Xətai rayonu Gəncə prospekti 29-35 A1 ünvanındakı bu tikintiyə rəsmi icazə vermişsinizmi? Sualına qurumun cavabı belə oldu. Sözü gedən ünvanda aparılan işlərə aidiyyatı qurumların sərəncam vərəylərinə əsasən icazə verilib. Yəni şirkət qanun çərçivəsində iş aparır. Amma bu məsələdə aydınlıq gətirilməli olan daha bir vacib nüans var. Sakinlərin iddialarına görə qurumların icazə verilib dediyi ünvan bura deyil. Onların sənədləri var, amma 29-42-G məhəlləsinə. Amma bizim məhəlləmiz, bizim ünvanımız deyil axı. Bizim ərazimiz, binalarımızın qabağında da yazılıb o deyil, məhəllə 29-35-A1. Onların icazəsi, ixtiyarı yoxdur. Ərazi düz gəlmir, düz deyil. Amma qəribə də olsa, bu uyğunsuzluğa heç bir qurumdan məntiqli açıqlama ala bilmədik. Rəqsanə İbrahimzadə, Vahab İmanzadə, ARB Xəbər. Xırdalanda yanğın olub. Hadisə Həzəsanov küçəsində çox mənzilli yaşayış binasında qeydə alınıb. Dövlət yanğından mühafizə və xüsusi riskli xilas etmə xidmətlərinin qüvvələri dərhal əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən 14 mərtəbəli binanın şaxtası boyunca elektrik naqillərinin yandığı müəyyən edilib. Alov qısa müddətdə söndürülüb. Bina sakinləri təhlükəsizlik tədbirləri çərçivəsində təxliyə olunublar. Canım, canım.
Göyçayda qonşu qonşuya balta ilə hücum edərək onu yaralayıb. Hadisə yulun 21-i gecə saatlarında rayon ərazisində baş verib. Əli Əzizov aralarında yaranmış mübahisə zamanı qonşusu 33 yaşlı Əfqan Hacıyevin qoluna balta ilə xəsarət getirib. Yaralı xəstəxanaya çatdırılıb. Hadisəni törədən Əli Əzizov saxlanılıb. Fakt araşdırılır. Ona sol saydın aşağı 3-də 1-nin iç səthinin kəsilmiş, çapılmış yaraları, sol saydın sol əlin ovuc səthinin kəsilmiş yarası diaqnozu qoyulub. Zəruri yardım göstərildikdən sonra xəstə cərrahiyyə şöbəsinə köçürülüb. Hazırda vəziyyəti stabil olaraq qiymətləndirilir. Şəmkirdə gənc cütlüyün mübahisəsi qanla nəticələnib. Hadisə hərbi şəhərcikdə qeyd alınıb. 25 yaşlı Yusif Məhərrəmov 3 aydır kirayədə yaşadıqları evdə həyat yoldaşı 18 yaşlı Laləzar Əhmədovə bıçaq xəsarəti yetirib. 33 bıçaq xəsarəti alan gənc qadın rayon mərkəzi xəstəxanasına çatdırılıb. Dərhal əməliyyat edilib. Vəziyyətinin ağır olduğu bildirilir. Daxili İşlər Nazirliyinin məlumatına görə hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Araşdırma aparılır. Əhmədov Laləzər 2006-cı il təvəllüddür. Şöbəmizə saat axşam 10 radələrində daxil olmuşdur. Daxil olduğu zaman xəstəmizdən çox sayılı kəsilmiş, deşilmiş yaralarla daxil olmuşdur. Əsasən yaralar yuxarı ətraf, sağ yuxarı ətraf və sağ aşağı ətraf, boyun, sifət nahiyəsində olan kəsilmiş, deşilmiş yaralar idi. Bir ədəd kəsilmiş, deşilmiş yara isə sol döş boşluğuna nüfuz etmiş, kəsilmiş, deşilmiş yaraydı. Xəstə əməliyyat olunub, hal-hazırda vəziyyəti stabil ağırlıqdan qalır. Şamaxıda ağır yol qəzası olub. Hadisə Bakı-Şamaxı-Yevlax avtomobil yolunun rayonun Muğallı kəndindən keçən hissəsində qeyd alınıb. Şamaxıdan Ağsu istiqamətin hərəkətdə olan mikroavtobus əks istiqamətdən gələn minik avtomobili ilə toquşub. Yol nəqliyyat hadisəsi nəticəsində mikroavtobusda olan 10 nəfərin xəsarət aldığı bildirilir. Yaralılar təcili tibbi yardım avtomobilləri ilə Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdiriblər, araşdırmalar aparılır. Yol necə? Altdan yuxarı qalxırdım, Muğan necə tərəfi yaxırdım. Gördüm, maşın üstümə gəlib, qaçdım özüm ki, qırağa. Gördüm, üstümə əlimlə belə eləmə arı gəlsin, qaçdım qırağa. Gəldi, sol tərəf, sağ tərəfdən vardı. Yasamal rayonunda ağacların kəsilməsi ilə bağlı ARB xəbərə müraciət daxil olub. Müraciətə əsasən əraziyə yollanan əməkdaşlarımız maraqlı faktla qarşılaşıblar. Bir 6 dənə 7 dənə şam ağacı var idi. Kəsilmiş çox illik yaşıl ağacların kötüklərini gizlətmək üçün üzərini torpaqla örtüblər. Yalnız ərazidə yaşayanların bildiyi bu vəziyyəti torpağı kənarlaşdırmaqla üzə çıxara bildik. Yeri də elə hamarlanıb ki, heç bilinmir burada nə var idi, nə yox idi. Təbii ki, burada ağac var idi və kəsiblər. Soruşmaq lazımdır ki, niyə kəsiblər? Yasamal rayonu Mirəli Seyidov bir küçəsində birbaşa piyada səkisinin kənarında yerləşən ağacları kəsənləri sakinlər də tanımır. Mən işə getdim, qaydanda gec qayıtdım. 12 yaşıydı, qayıtdım, yoxdur ağac. Səhrama gedəndə ağaclar oradaydı. Dediniz, maşından gəliblər. Maşın gecə 12 yaşında. Sakinlərin müraciət əsasında ərazidə çəkiliş aparıldığını öyrənən şəxslər günün ikinci yarısında həmin hissədə ondan artıq şam ağacı əkiblər. Amma bu yenə də onları məsuliyyətdən azad etmir. Ekologiya və Təbii Sərvətlər İdarəsindən verilən məlumata görə qurum əməkdaşları artıq monitoring apararaq araşdırmalara başlayıblar. Ağız kəsilməsi faktı aşkar olunub, faktla bağlı akt tərtib olunub və təbiətə dəymiş ziyan məbləri cinayət tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi məqsədi ilə toplanmış sənədlər hüquq mühafizə orqanlarına göndərilməsi üçün hazırlanır. İddialara görə ağaçları kəsən şəxslərin niyyəti yaşayış binasının altında açmağı planlaşdırdıqları obyektin qarşısını genişləndirmək olub. Nərmin Mayıs qızı, Cavad Cəfərov, Südabə Sabir qızı, ARB Xəbər. Sıradakı sujetdə bir tikilidən danışacağıq. Hansı ki, burada bir zamanlar mahiyyəti önəmli olan arxiv sənədləri saxlanılırdı. Amma indi həmin o sənədlər yerlə bir olub. Tikili isə baxımsız vəziyyətdə qalıb. Bərpasız qalan binada bir zamanlar fəaliyyət göstərmiş qurumun adı da maraqlıdır. Bərpaçı. Müzik
Kəsəbayı rayonu Saraykina küçəsi ərazisində yerləşən bu tikilidə bir zamanlar şəhərsalma və arxeologiya memarlıq abidələrinin bərpası üzrə bərpaçı baş idarəsi fəaliyyət göstərirdi. Amma indi uçuq sökük və baxımsız vəziyyətdədir. Otaqlara daxil olduqca bu cür formada arxiv sənədlərini görürük. Hətta sənədləri bir az da incələdikdə elə sənədlərin 90-91-ci illərə aid olduğunu da görmək olur. Ehtimal olunur ki, bu qurum elə 1990-91-ci illərdə də fəaliyyət göstərib. Tabeliyində 22 idarə və 800 nəfərə yaxın işçi ilə fəaliyyət göstərən qurumun binası indi xarabalığı xatırlatsa da daimi sakinləri var. Amma onların kim olduğunu eşitmək qulağa heç də xoş gəlmir. Bu ərazi indi tüfeyli həyat tərzi sürənlərin məkanına çevrilib. Hətta elə içəri daxil olan kimi görmək olur ki, burada narkomanlar yuva salıb və onların istifadə etdiyi vasitələri də görə bilirik. Yaxınlıqda yaşayanlar deyir ki, narkomanların məskəninə çevrilən bu məkanda ara sıra məktəb yaşlı uşaqlar da gəlib oyunlar oynayırlar. Bura uşaqlar, nə bilim, narkomanlar, tüfeli həyat tərzi sürən insanlar da yığılışır eləyir. Bura məsələn gecə saatlarında çölə çıxmaq qeyri-mümkündür. Tikilinin hansı qurumun tərkibində olduğunu öyrənmək üçün rayon icra hakimiyyətindən tutmuş, Mədəniyyət Nazirliyinə qədər bir neçə qurumla əlaqə saxladıq. Məlum oldu ki, bura fəaliyyətdə olduğu müddət ərzində Bakı Şəhər İcra Hakimiyyətinin tərkibində olub. 2000-ci ildə isə sərəncam əsasında ləğv edilib. Amma binanın sonrakı aqibəti ilə maraqlanan olmayıb. Hal-hazırda da kimin balansında olduğunu da bilən yoxdur. Aid olduğu qurumun üzə çıxması üçün bircə yol qalır. Binanın üzərində hər hansı qanunsuz fəaliyyətə başlamaq. Başqa cür sahibinin tapılacağına ümid yoxdur. Günlər Ələmdar qızı, Cavad Cəfərov, ARB Xəbər. Şəkidə 4 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə günorta saatlarında şəhərdə Zərifə Əliyeva küçəsində qeydə alınıb. Mercedes və Vaz markalı minik avtomobillərə toquşub. Nəticədə 27 yaşlı Lətif Haçılıv, 68 yaşlı Əjdər Səlimov, 56 yaşlı Yaşar Pirməmmədov, 16 yaşlı Cəlal Əliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. Vəziyyətləri orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Lənkəranda zəncirvari qəzə olub. Hadisə Lənkəran-Boradigah masallı yolunda qeyd alınıb. Hərəkətdə olan Mercedes markalı nəqliyyat vasitəsi idarə etməni itirərək yük avtomobili ilə toquşub. Yük avtomobili aşaraq digər Mercedes markalı avtomobilə çırpılıb. Qəzadə xəsarət alan olmayıb. Bir müddət həmin istiqamətdə yolda nəqliyyatın hərəkətində çətinliklər yaranıb. Telefona müəyyən məbləğ vəd edən link göndərilir. Daxil olub tələb edilən mərhələləri keçdikdən sonra bank kartında olan vəsait də oğurlanır. Təkcə son günlərdə qeydə alınan kiber cinayətlərə nəzər yetirdikdə bu şəxslərin nə qədər təhlükəli olduğunu anlamaq olur. Ötən həftənin cümə günü ayrı-ayrı şəxslərin bank hesablarından 55 min manat pul oğurlanıb. Bu cəmi bir gündə qeydə alınan rəqəmdir. Kiberdəladuzluq hallarının sayı kəskin artıb. Hətta iş o həddə çatıb ki, nüfuzlu şəxslər və rəsmi qurumlar da kiber cinayətkarların hədəfinə çevrilib. Onların adından yayılan informasiyalar isə məsələni araşdırmayan vətəndaşların aldanmasına kifayət edir. Bu şəkildə aldanmaq bank kartlarının və saytların silinməsinə gətirib çıxarır. Burada əsas məqsəd vətəndaşa məxsus fərdi və kart məlumatlarını onlayn formada ələ keçirməklə bank hesablarından vəsaitlərin oğurlanmasıdır. Belə hallar baş verdiyi zaman elektron təhlükəsizlik xidməti vətəndaşlara rəsmi olmayan səhifələrə etimad etməməyi tövsiyə edir. Bununla yanaşı, hər hansı qurumun həyata keçirdiyi kampaniyalarla bağlı məlumatlarla qarşılaşdıqda ilk növbədə həmin qurumla əlaqə saxlamağı tövsiyə edir. İnternetin və rəqəmsal texnologiyaların sürətlə inkişafı kiber cinayətkarların yeni hücum metodları kəşf etməsinə şərait yaradır. Bu cür problemlərin yaranmasının kökündə bir vaxtlar məlumatsızlıq dayanırdısa, artıq bunu demək mümkün deyil. Müxtəlif aidiyyatlı qurumlar məsələ ətrafında geniş maarifləndirmə işləri aparır. Kiberdələduzluqla mübarizə çərçivəsində tərəfimizdən mütəmadi olaraq maarifləndirmə təbliğat işləri aparılır. Vətəndaşlarımız öz şəxsi məlumatlarını tanımadıqları şəxslərlə bölüşməməlidir. Həmçinin bank kartının son istifadə tarixi, CVV və 3D təhlükəsizlik kodunu heç kimlə bölüşməməlidir. Sonda onu da qeyd edeyim ki, kiberdələduzluqla üzləşən vətəndaşlarımız Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin sosial şəbəkələrdəki Polis Azərbaycan
Azərbaycan rəsmi səhifələrinə müraciət edə bilərlər. İndi yaşanan kiber cinayətkarlar əsasən ehtiyatsızlıqdan baş verir. Bu cür hücumların xaricdən olunduğu və xarici IP-lərdən istifadə olunduğu görünür, ortaya çıxır. Şəxsi məlumatları paylaşmamaq lazımdır, hesablar haqqında məlumatları üçüncü kişilərə verməmək lazımdır. Ondan sonra belə hal baş verdi, dedim ki, mənbəni yoxlamaq lazımdır. Həqiqətən bu bank varmı, belə bir bank və ya görürsünüz ki, yoxlamada çətinlik çəkir, həmin bankla əlaqəyə keçmək lazımdır və ya həmin applicationsə istifadə olunan applicationlar var ki, bugün günümüzdə cüzdan dediyimiz, yəni kaşelok dediyimiz sistem olaraq istifadə olunur. Bunların dəqiqliyini və məlumatın doğruluğunu yoxlamaq vacibdir. Vəziyyətin ciddiliyi nəzərə alınaraq yeni strategiya hazırlanıb. 2023-2027-ci illəri əhatə edən proqram bu illər ərzində informasiya təhlükəsizliyi və kiber təhlükəsizliyin gücləndirilməsini nəzərdə tutur. Rəqsanə İbrahimzadə, Şamo İsmayılov, ARB Xəbər. Bugünə çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Ən son məlumatları ARB Xəbərdən almağa davam edin. Diqqətin üçün minnətdaram. Salamat qalın. Bunların xəstəliyi var budur.